Sevgili vətəndaşlar, sələm. Sələm deyirəm dünyanın başa başında yaşayan bütün soydaşlarıma, Azərbaycanlara, Azərbaycan uğrunda çalışan oğullara, qızlara, bizə düşüncə verən müəllimlərimizə, bizi boya başa getirən mühriban atanalarımıza, sevgili vətəndaşlarımıza, Güney Azərbaycanın qapı qapısına, qarış qarışına, baxış baxışına və hər daimki kimi bütün o insanlara ki, vətən yolunda çətinlikləri dözürlər və zindanlar köşəsində bütün acılara dayanırlar ki, bir gün eləyə bilsinlər ki, azadlıq muştuluğunu insanlara versinlər. Hər şeydən öncə bizə yazıb göndərən bütün bacı qardaşlarımıza təşəkkürümü bildirirəm, məhəbbətimi bildirirəm, sonsuz sevgimi, saygımı sunuram və bütün o kəslərə ki, hər ünvanda yazı göndərirlər, şeir göndərirlər, xatirə göndərirlər, düşüncələrini göndərirlər və gen istəyirəm ki, bizə yazıb göndərəsiniz. Hər daim bizi bu məhəbbətimizdən faydalandırın ki, bizim də yəni, proqramımıza suna biləcəyimiz mövzularımız olsun və eləyə bilək ki, millətimizin şənində olmasa da çox şənindən aşağı proqramlar insanlara təqdim etməyək. Qardaşlarımızın biri yazıbdır ki, uzun zamanlar siz şairlərin bir çoxunun haqqında danışdınız, əsərlərini tanıtırdınız. Təşəkkür edibdir, mən də onlardan təşəkkür edirəm, çox sağ olsunlar. Yazıblar ki, nə oldu, biraz ara verdiniz bu mövzuya. Bunu deməliyəm ki, öncə bu ki, bacı qardaşlarımızın bizə göndərəcəkləri dosyaların, yəni, haqqında biraz naqıslıq var idi, az oldu və mən gördüm ki, biraz zaman lazımdır buna. Bunlar gəlsinlər, yıxısına, bir-birinin üstünə eləyə bilək dəstə-dəstə bunları bölüşdürək ki, hər mövzuda bir neçə şairin haqqında danışaq və onların əsərlərini tanıtdıraq. Bu qardaşımızın sözü gəlmişkən, bir daha bütün sənətçilərimizdən istəyirəm ki, özlərinin haqqında tanıdıqları sənətçilərin haqqında, şairlərin, yazarların haqqında bizə bilgi göndərsinlər və arasını kəsməsinlər. Ki, eləyə bilək, daha çox insanlarımızı tanıyaq, daha çox sənətçilərimizi tanıyıb onlarla qurur duyaq. Hamı şair ola bilməz, hamı şeir yaza bilməz, hamı yazar ola bilməz, hamı sənətçi ola bilməz. Onun üçün sənətçilər bir ölkənin sevdiyi insanlardırlar, bir ölkəni sevən insanlardırlar və bir ölkəni ayaqda tuta bilən və insanlara ruh bəxş eləyə bilən insanlardırlar hər daim. Şeir çox lətif bir neymətdir insanın əlinə düşür. İnsan yarada bilir, hətta belə deyim. Şeir çox dadı gözəl bir şeydir. Şeirin içində hətta acılığı vardırsa, şeir həqiqətlərdən yazır. Əlbəttə, zalimlərin və qaranlıqların qulluğunda olan şeir sənətindən qullanan insanlar, şeir sənətini qullanan insanlar da vardılar ki, hər daim, hər yerdə, hər sənət yəni, daim xalis deyil, onun üçündür ki, xalis sənətçilər hər daim yadda qalır. Bir də, məsələn, 4 dənə yazarı qoyanda bir-birinin yanına, şəkillərinə baxanda insan baxır, gör ki, birinə qanı qeynir, o biri 3 dənəsinə baxmağa gəlmir. Şeir baldır, şair pətək, ürəkşan, qələm, arı. Həyat hərdən gülüstandır, hərdən boran, hərdən də bir cəhənnəm tək yaxır bizi alovları. Odur bəzən şeir acı, bəzən şirin, bəzən soyuq gəlir bizə. Hər nə vardır bu həyatda, arı gələm, şirəsini ondan çəkir, tökür bizim şeirimizə. Həyatımda şair hər nə görür, duyur, ona uyur, onu yazır. Şair heç vaxt görmədiyi, duymadığı dünyaları yaza bilməz. Həqiqəti heçə sayıb, boş-boşuna söz qoşanlar. Çox çalışıb mahir olar, amma şair ola bilməz. Şeir təkcə sənət deyil, savad deyil. Şeir sönməz bir ocaqdır şərafətin qalasında.
vicdan adlı cəsarətdir. Sevgi adlı hüviyyətdir. Şeir təmiz bir həyatdır. Təmiz ruha malik olan hər şairin dəftərində. Şeir bənzən inqilabdır. Şeir bəzən inqilabdır, bəzən döyüş, bəzən yürüş, bəzən barış. Şeir dünya görüşündən hasıl olan həqiqətdir bir millətin kitabında, dəftərində, şairinin qələmində. Şeir özü hüviyyətdir. Keçən görüşümüzdə 5 barmaqlardan misal vurmuşduq ki, əldə 5 barmağımızın hər 5 də fərqlidir. Biri nədir, biri nədir? Və şahid barmaq o əlin hüviyyətini göstərə biləcək təkcə barmaqdır. Və əslində, şairlər və yazarlar özü hüviyyət sayılırlar bir ölkə. Sən bir ölkənin ədəbiyyatını oxuduğunda, onda görə bilirsən ki, o ölkə necə düşürür, necə yaşayır, hansı dönəmlər keçirib, hansı tarixin sahibidir və hansı xasiyyətlərin sahibidir. Bizim şeirlərimizə təkcə tariximizi böyütmək deyil, təkcə özümüzü böyüdüb şişirtmək deyil, bəlkə onların içində dərdlərimiz də olmalıdır, görə biləcəyimiz, amma görmədiyimiz işlər də olmalıdır. Pis xasiyyətlərimizin də haqqında danışmaq lazımdır. Çünki şeir sadəcə oxuyub övünməkdən ibarət deyil, şeiri oxuyub düşünmək lazımdır, şeiri oxuyub özünə gəlmək lazımdır. Şeiri insan oxuyub, onun içindən bir şey öyrənib, həyatında bir dəyişikliyin yaranması lazımdır. Və o zamandakı bir ədəbiyyat vətənin və insanların xidmətində və xeyrində çalışır. Bəzi insanlar nə şeir, nə sənət bunlardan xəbərsizdir. Bəzi insanlar doğrudan xəbərsizdirlər. Çünki həyatda ya şansları olmayıb, aydın düşüncəli insanlarla otursunlar, ya özlərində elə bir yetənək olmayıbdır ki, istəsinlər dünyanı özləri didib dağıtsınlar və onun içindən mənalar axtarsınlar, ya bir sürü xasiyyətləri olub içərilərində ki, xəbərlərə qarşı həssasiyyətləri olub, ya bəzi insanlar olub ki, hər xəbərin, İnsanın boynuna bir sorumluluq gətirdiyi üçün xəbərlərdən qaçıblar, xəbərsiz qalmaq istəyiblər, mənə nə deyib keçiblər, ağrımaz başını saqqız salma deyib keçiblər. Bəzi insanlar da cəbri xəbərsizdirlər. Bilmədən, istəmədən, olaylardan, durumuna görə xəbərsiz qalıblar. Həmin misal vurmuşdum ki, bombaran zamanlarında insanlar kətlərə qaçırdılar və gedirdilər. Kətlərdə canlarını biraz əmniyyətdə saxlasınlar, bizim millət nələr yaşayıb, nələr yaşayıb. Bir gün bir kişi kətdə bir qoca kişiyə rast gəlir, qoca kişi deyir ki, ay oğlan, nə olub siz şəhərdən gəlibsiz bura, heç şəhərlər gəlməzdilər bu kənddən, nə olubdur ki, gəliblər? Deyir, əmi, bəyə bilmirsən sən, bombarandı, Səddam, Əraq, Bomb salır şəhərlərimizə və o kişi təəccüblə dönür, soruşur ki, bəs şah buna nə deyir? Yəni, o kişi hələ şahın getməsini belə bilmirmiş. Elə xəbərsiz olan gerçəkdən insanlar var həyatda. Çox normal və gündəmdə olan mövzudan danışdığında qulaqları taqqıldayır və heç bir şeydən xəbəri yoxdur. Bu, biraz onların suçu olsa da, Çox bizim boynumuza olan görəvimiz və borcumuzdur ki, onları xəbərdar eləyək belə mövzulardan. Və baş verən hadisələri başardığımız qədər insanlar içində yayaq. Çox öncəki, yəni çox keçmişdə olan ocaq proqramında bir gün Rəsanələrin haqqında danışırdıq ki, heç birisi Azərbaycanın qulluğunda olmadığı üçün yavaş-yavaş bizim həm kültürümüz, dəyərlərimiz, tariximiz unutulub bir tərəfə gedir, itir. Çünki onların haqqında nə bir kitab yazır, nə bir qazetədə yazılır bir zaman, nə radioda danışılırdı, nə televiziyonda o haqda danışılırdı və
onun yerine hem o yoxudur, hem de qondarma bir dildə, qondarma bir tarix və ədəbiyyat geçirdi. Mənim qəşək yadıma gəlir ki, biz balacaydıq, yaşlı xanımlar oturduqları yerdə televizyon açılanda bunlar baxdıqları filmə baş tapa bilməzdilər. Çünki öz ana dillərində tərcümə olmayıbdır ki, ya öz ana dillərində bir film yoxdur ki, baxsın, məsələn, Məştibada bilsin, o nə deyir, o deyəndə o olmasın, bu olsun, o qoca xanım gülsün, üzü gülsün, ürəyə açılsın, ya onun içində oxunan sözləri, onun içində də gedən sözləri eşidib anlasın. Və Güney Azərbaycan milləti hər daim bundan maalesef məhrum olmuşdur. Onlar ki, eləyə bilərdilər qədim qablama qapağı ilə damda yadınıza gələr, onlar ki, yaşları yetirir, anten bağlarlar, Bakını tuta bilərdilər, Bakının parazitli televizyonunu, radiosunu tuta bilərdilər. Onlar ki, nə biraz ürəkləri açılardı ki, mən onlardan bir neçəsini tanıyırdım. Tutardılar Bakını və olmasın bu olsunu, Arşın Malılanı, Bakının gözəl-gözəl görüntülərini, filmlərini, konsertlərini, musiqilərini izlər və ruhları açılardı. Amma bu şansamı da yoxudu şəhər içində. Yadıma gəlir ki, bir qoca xanım, bizim öz əqrəbalarımızdan birisi, oturardı bizim yanımıza, filmə baxardı, biz baş tapardıq çünki fars dilini öyrənmişdik, o bilmirdi. Hey soruşardı, nə deyir indi, nə dedi indi? Biz də bəzən yaramazlıq elərdik, deyərdik ki, burada çox pis bir söz dedi, deyə bilmərəm. O da deyərdi ki, görürsən, nə çox pis danışırlar bu televizyonda. Ya bir gözəl bir söz eşitdiyimizdə biz deyərdik, nə gözəl söz dedi. O yazıq bilmir ki, o nə deyir. Bizdən soruşardı, nə dedi? Biz bundan qorxardıq ki, indi ona dönüb açıqlasaq, o birisi sözləri qaçırmış olacaq. Deyərdi, çox gözəl bir söz dedi, deyərdi. Çox gözəl danışırlar bunlar. Və bəzən də açıqlardıq. Balaca uşaqdıq. Keşkə indiki kimi, yəni fikrimiz indiki kimi olsaydı, o zaman ən azından danışardıq və ona anlatardıq ki, orada nə deyir, hətta əgər özümüz görə bilməsəydik. Çünki biz sonralar görə biləcək şansımız var idi onların, görə biləcək şansları yox imiş benevaların. Və o insanlar həyatlarını itirdilər. Baxdılar, gördülər ki, evlərində danışdıqları dil, şəhərlərində olan dil, amma məmləkət deyə keçən bir dillə fərqlidir. Televizyon fərqli danışır, baş tapa bilmir, radio fərqlidir, baş tapa bilmir, əninə bir qazda alıb oxuya bilmir və xəbərsiz qalır. Və bu xəbərsizlik insanların zərərinə idi ki, bu günə gətirir, insanı çatdırır. Nə kültürdən bir şey o qədimki kimi qalır, nə dadlarımız yerində durar və nə o qədimki birlik və məhəbbət. Buyurun, bir gözəl musiqiyə qulaq asın, biraz ruhunuz dincəlsin. Birazdan sonra yenə qayıdırıb qoyuruz. Pəncərədən daş gəlir, xumar gözdən yaş gəlir. Səni mənə versələr, Ellərə də xoş gəlir Açıb qızıl gülləri Oğlan yoldan eylə Qızın şirin dilləri Ey bərbar
kız da çıkıp eyvana. Ben bakıram o bakmış, ot düşüp şirin cana. Size sağ olun. Çok sağ olun. Bəli. Gözəl bir qardaşımız yazıblar ki, bizim hələ də cəhələdi mübarizə yöntəmimiz qədim sayağı gedir və bu məni çox üzür. Dünyada indi daha bu səviyyədə və bu model mübarizə getmir və dünyada daha insanlar və ölkələr içində davranışlar bu model ki, biz görürük, bu model deyir. Və bu məni qorxudur ki, biz bu qədim səyahə qabaq etməyimizdə eləyə bilər ki, bizim üçün zərərli olsun və məncə bu mübarizəni, bu model mübarizəni etməsə etməyindən yaxşıdır, deyir. Mən bu gözəl qardaşımıza və belə düşüncəyə, yəni sahib olan qardaşlarımızın hamısına deməliyəm ki, bundan ki, gözəl bir iş görmək fikrindəsiniz və bundan ki, niyaransız ki, gələcək necə olacaq bu, yəni sizin gözəlliyinizi, ruhunuzun gözəlliyini göstərir. Çox sağ olun. Amma ümitsizliyə qapıldığınız və daha çox diqqət etmədiyiniz üzücüdür biraz. Onu da bizim üçün deyil, sizin üçün üzücüdür. Çünki sizi çox darıxdıra bilər. Mən bir qardaş kimi sizə sadəcə bunu deyə bilərəm ki, hər zamanda əlindən hər nə gəlirsə onu etməlisən. İnsan əlindən gələni etməlidir. Deyir ki, suya düşən insan, boğulan insan bəzən ilana da sarılar ki, onu yəni yapışsın suya, sudan çıxsın eşiyə. Baxın, iki dənə kət nəzərdə alaq. Bir kətdə kombayn var, bugünkü kətlər kimi traktor var, dəyirman, indiki model dəyirmandır, silo vələr var. İndi silo deyərəm, deyirlər hangi kətdə silo vardı ki? Silo yoxdur, amma dəyirman ola bilər ki, modern dəyirmanlar kətlər içində olmuş olsun ya daşıması rahat olan bir daşımasını rahat edən bir vəsilələr olsun. Bir ayrı kəndidə nəzərdə alaq ki, biz onun içindəyik. Orada dərman hələ daş dərmandır, əlimizdə dırcanır. Kombayn yoxdur, insan əli ilə çalışır, əli ilə əkir, əli ilə biçir. Traktor yoxdur, əli ilə şoxumlayır. Amma insan bunu fikirləşək ki, mənim xəbərim var da bilirəm da ki, başqa yerlərdə kombayn var, başqa yerlərdə traktor var. Və o zamanda ki, 2015-ci ildə ki, başqa millətlər kombaynla, traktorla, otomatik kəsqahlarla, böyük maşınlarla çalışırlar. Mən niyə hələ də daşqa ilə, hələ də əlimlə, hələ də oraqla, hələ də daş dəyirmanla çalışım? Çalışmamaq, çalışmaqdan daha yaxşıdır. Qardaşımızın dediyini mən belə başa düşdüm ki, o demək, bu deməkdir. Əgər qərar olsa ki, insan imkanlara baxsın başqa yerdə və gəlsin ki, indi ki, orada insanlar bu qədər rahatlar və biz bu qədər çətin bu işi görür, görməməyimiz görməkdən yaxşıdır. Bunu bilək ki, görməsək qar yağar, görməsək üstünə toz qonar, o işi görməsək daha heç bir zaman görəcək şansımız olmaz. O kombayni, o traktoru, o imkanı daha hələ gətirmək şansımız da belə olmaz. Amma məcbur olduğumuz üçün yenə şoxumu əlimizlə vursaq, dərmanı üzümüzə salıb əlimizlə dırırsaq və traktorun, kombaynın görəcək işini özümüz görsək, bu ümid vardır ki, çalışaq, özümüzü toparlayaq, biz də kombayn alaq, biz də traktor alaq, biz də dərmanımızı, maşınımızı, hər bir şeyimizi düzəldək.
Amma qərar olsa ki, heç bir iş görməyə, heç kimsə gətirib bizə deməz ki, siz niyə işləmirsiniz? Biz deyək ki, ax, bizim dərmanımız yoxdur ki, bizim kombaynımız yoxdur ki, bizim traktorumuz yoxdur ki, mən onlar olması işləyə bilmərəm. Deyərlər ki, gətirin bunlara kombayn verin, gətirin bunlara traktor verin. Bunlar işləyə bilmirlər, neyinə əsinlər ki? Verməzlər. Ya deyərlər, bunlar qədim sayağı mübarizədən xoşları gəlmir. Gəlin bunlara kömək eləyək, demokrasi olsun. Bunlar mübarizələrini bu model qaba aparsınlar. Demokrasini öncə gətirmək lazımdır. Hətta demokrasi gəldikdən sonra gələ insanlar mübarizə halında olacaqdır. Bir siyasi, yəni yönetmən ya siyasi bir adam ondan ötürü çalışar ki, bir partini, bir hizbi yıxsın, başqa hizbi ya birini təxtidən götürsün, başqasının təxtinin üstünə qoysun. Amma bir mübariz fərq eləmir. Birini yıxar, çünki zülm eləyir, başqasını qoyar onun yerinə, ya bir hökumət götürər, başqa hökumət qoyar onun yerinə. Yenə də həmin hökumətin üstündə gözü olar ki, bu da zülm eləməsin. Əgər o zülm eləsə, gələ də mən birinci insanlardanam ki, həmin özümün qurduğum hökumətin əleyhinə qalxaram. Da bu mənim vətənimin hökumətidir deyə oturub baxmaram. Bu hökumət ondan ötürü qurulubdur ki, vətənim xeyir görsün. Bu hökumət ondan ötürü qurulubdur ki, millətim xeyir görsün. Genə millətim qan udacaqsa, mən o hökumətlə mübarizəyə qalxaram. Kim olursa, olsun. İndi də biz bunu bilirik ki, heç kimsə bizə heç bir şey gətirib verməz, məyər bu ki, biz onu özümüz əlimizlə qazanaq. Və bugün maalesef, maalesef əlimizlə qazanmalıyıq, maalesef qədim sayağı mübarizələr etməliyik, çünki biz o dönəmi yaşayıb başa verməmişik. Sənətdə də Ədəbiyyatda da bu var. Bir dönəmi yaşamayan bir sənətçi, o biri dönəm ayaq basması çi olar. Klasik dönəmini yaşamayan bir insan modern dönəminə keçməsi biraz axsaq olar, biraz çi olar. Ya da məcbur olar desin, mən avantqard işləyirəm, istədiyimi yaparam, istədiyimi görərəm. O da ancaq özünün taylarının xoşuna gedər, amma xeyirli olmaz. Bəs darıxmayın. Sizlə müxalifət eləməyim sizin sözünüzə qarşı çıxmaqdır, fikrinizə qarşı çıxmaqdır. Sizin özünüzə deyil. Özünüz bizim canımızsınız. Özünüz bizim ruhumuzsınız. Özünüz bizim həyat bahanəmizsiniz. Çünki siz olmasınız, biz də yoxuq. Sən olmasan, mən olmasam, biz olmasaq, vətən olmaz. Bu dünyanın içində daşı daş üstünə yavaş-yavaş yığab, səssiz və minnətsizcə çalışan insanlar çoxdur. Mübarizə üçün çoxlu yöntəmlər var bu dünyada. Və insanlar vardır ki, bir yolu tutublar özləri, səssiz-səssiz, nə birinə minnət vururlar, nə birinin gözünə soxurlar ki, mən bu işi görürəm, nə ondan öyünürlər, şişirlər, sadəcə sevgidir içərlərində, bunu hiss eləyirlər və yavaş-yavaş işləyirlər. Çox misal vurmaq olar bunun haqqında. Mən ən bariz misalların birisi ki, yaxından yaşayıb və yaxından dərk eləmişəm, bunu vura bilərəm. Sərabi Əqdəm qardaşları Rıza və Yəqub deyə sənətçilər vardı Təbrizdə. Onlar heykəltəraşdılar. Və eyni halda fosil şinastılar və eyni halda koleksiyonerdilər və başqa sənətlər də var hər halda. Bu insanlar ucubə insanlardılar, bu insanlar çox yetənəkli insanlardılar. Birdən məsələn, özləri bir dəsqah lazım olanda ki, bir şey düzəltsinlər, o dəsqahın əvvəl özünü düzəldərlər. Özü orada o dəsqahı tərrahlıq elər, Yəqub qardaşımız özü düzəldər, həmin dəsqahdan faydalanar təzədən o hədəfi olan şeyi yaratmağa. Bu, bunu göstərir ki, bu insan o qədər işinə mütəmərkizdir və hədəfi bəllidir. İşləyir ki, eləyə bilsin, fikrinin içində olan, xəyalında olan və xəyalında qurduğu
sənət parçasını ya sənəti həyata keçirsin. Bunun qardaşı Rıza Sərabi Əqdəm və Yaqubla birlikdə əlbəttə uzun illərdir ki, Azərbaycan tarixinə aid olan hər hansı bir parça, qədim əşya harada görüb, hər hansı qiymətə alıb, yığıb, saxlır. Çətinlik çəkir, ehtiyacı olduğu pula ki, məsələn, verəcək bir dənə daha vacib bir yerə, daha vacib dediyimiz vacib bir yerə, amma o, sevgisinin yolunu daha vacib düşünür və oradan kəsir, yenə də Azərbaycanın əşyalarını toplayır. İlk söz budur. Bunlar dağılmasın deyə heyfsilənir. Bunlar Təbriz tarixinə aiddir. Bunlar Azərbaycan tarixinə aiddir və mən bunları mənimsəməsəm, yiyələnməsəm, kim bunlara yiyə çıxacaqdır? Və yiyələnir onlara və yavaş-yavaş onları yığır. Şəmadətlər eşidir. Ağılsızsan deyənlər olur həyatda. Çoxları az gözünü büzür. Baba, bu da əvəzin ki, məsələn, onu verə bir dənə bahalı maşın ala, sənin bir belə pulun var, filan şey versən bu qədər milyona alarlar da, ver gəssin də, amma adam deyək ki, mən alaram, mən satmaram. Mənim işim almaqdır, satmaq deyil. Və yığar, yavaş-yavaş, səssiz, səmirsiz, minnətsiz, heç kimsədən, heç nə gözləmədən, öz işini, özü görən qardaşlar, həm heykəl tərəşdiqlərini elərlər, həm ondan qazandıqları pulla əşyalarını alıb toplarlar, koleksiyonlarını düzəldərlər və bir zaman gələr, bu günə yetişər ki, ən böyük koleksiyonlarımızdan birisi olar. Azərbaycanın tarixinə aid olan fərqli-fərqli bölümlərdə gözəl-gözəl muzələr təşkil edə biləcək qədər əşyaları olan qardaşlarımız, İndi Təbrizin bir neçə muzəsindəki əşyalar onlara aiddir və onların əmanətidir orada. Bu gün mən inanıram ki, Təbrizdə Əmir bazarında, ya bilmirəm, üstörtülü bazarın bir qismətini, böyük bir qismətini onlara versən, onlar eləyə bilərlər ki, çox böyük bir muzə yola salsınlar orada, həm turist səhsinlər gətirsinlər Təbrizə, həm İnsanların ruhunu doyursunlar, insanlar onlara baxmaqdan kef eləsinlər. Və bu, böyük bir misaldır mənim üçün. Hər daim buna fikirləşərəm ki, bu insanlar nə qədər minnətsiz, nə qədər səssiz və nə qədər möhrübancasına, işlərinə, sevgilərinə mütəmərküzdürlər. Budur vətənə xeyir. Bəlkə sən ondan gedib heç bir siyasi söz danışa bilməzsən. Çünki onun işi odur. O tanıdığı yerə, o böyüdüyü yerə, o torpağa xeyir vermək istəyir. Da bunun bir siyasi görüşə ehtiyacı yoxdur. Qərar dəyər hamı siyasi olsun. Qərar dəyər hamı siyasi görüşə sahib olsun. Əslən, siyasi görüşün yaranmasının səbəbi nədir ki? Yaşadığın yerə xeyir getirmək və millətini sevmək. O insan istər-istəməz sifridən millətini sevir və vətənini sevir, yaşadığı torpağı sevir və ona xeyir yetirir. Hətta gələcək nəsili sevir. Niyə? Əşyaları yığmanın gələcək nəsil biləcək keçmişdə nələr olub? Ya heykəl düzəldir, gətirir Kolonel Məhəmməd Həqiqan Pesyalın heykəlini dikirlər bir yerdə. Uşaqlarımız baxacaqlar görsünlər ki, Kolonel Məhəmməd Həqiqan Pesyan kim idi, nələr edibdi, nə işlər görübdi və ülgü olaraq onların zehnində qalacaqdır. Və başqa-başqa işlər. Mən buradan onlara çox zamanlarda görməyə şansım olmadı, maalesef onları çox, yəni Təbrizdən çıxdığımdan bəri onların gül üzlərini və gül cəmallarını görməyə şansım olmadı. Xəbərsizəm, amma millətin tərəfindən xəbərim vardı ki, fəaliyyətləri çox gözəldir, internetdə yayınlanan bilgilərdən xəbər alıram, amma yenə çox görmüşdür onları görməyə. Arzu edirəm ki, bir gün olsun ki, bir yerdə yenə görüşmək şansımız olsun. Buradan onlara can sağlığı diləyirəm. Onların həm özlərinə, həm yanlarında olan bütün dostlarına, onların atölyələrində, muzələrində çalışan bütün dostlarına və onları sevən, onlara yardımcı olan
məhəbbətli çevrələrinə can sağlığı dilir, məhəbbətimi, sevgimi sunuram. Vətən üçün milyonlarca görə biləcəyimiz iş var bu dünyada. Yəni, təhcə bu deyil ki, hamı şair olmaq, kitab yazmaq zorunda olsun. Təhcə bu mənada deyil ki, hamı məcburdur Sərabi Əqdəm qardaşlar kimi muzə sahibi olsunlar. Hamı məcbur deyil ki, hətmən rəqs örgənsin, Azərbaycanın rəqs bölümünü diri saxlasın, ya musiqiçi olsun. Hər iş görmək olar. Hər işi ki görürük, əgər vətənimizin xeyrində isə, o, vətənimiz üçün hərəkət deməkdir. Buyurun bir başqa gözəl musiqiyə qulaq asın. Ruhunuz dincəlsin, qadirəm qulluğunuza görə ki, nə işlər görmək olar vətənə. Buyurun. Attığımız hər addım, yazdığımız hər sətir, hər kələmə, etdiyimiz hər iş, danışdığımız hər söz, əgər nəfsində xeyir varsa, vətənimizin gələcəyi üçün, millətimiz üçün, gələcəkdə qurulacaq Azərbaycanımız üçün, onun içində xeyir yatırsa, bu özü bir mübarizədir. Bugün qaranlıqların və Azərbaycanı görməyən gözlərin əleyhinə. O insan içi bir uşaq doğur və o uşağı gerçək bir Azərbaycan balası təki böyüdür. Folklorumuzu ona tanıttırır, dilimizi ona gözəl öyrədir, adını türkçə qoyur, sevgilər bəsləyir və azad ruhlu böyüdür insanı, uşağı. O özü bir addımdır, bir mübarizədir və kiçik mübarizə deyil, əsas mübarizələrin birisidir ki, təməl mübarizə deyilir buna. O insan ki, bir sənəti yola salmaq istəyir, oturub bir şey ixtira eləyir,
istəyir ki, bir şey düzəlsin ki, bir gün bu Azərbaycan millətinin xeyrinə qurtulsun və onun da adına dursun. O bir mübarizədir. O kəsləri ki, gedirlər başqa yerlərdə, gözəl rişdələrdə təhsil alırlar ki, bir gün qayıdacaqlar vətənə və vətənin millətinin xeyrinə çalışacaqlar. Onlar mübarizə edirlər. Öz böyük mübarizədir. O kəslər ki, bir binanı dihdiklərində buna diqqət edirlər ki, elə bir bina olsun ki, şəhərin üstünə gətirsin, üstündən götürməsin. O özü bir mübarizədir. O kəsir ki, keçə-keçə millətə məhəbbət edir ki, bir gün o millətin içində məhəbbət çoxalsın və birlik yaransın. O bir mübarizədir. O şairi ki, şeir yazır, mübarizə edir. O şairi ki, millətə vətən şeiri oxuyur. Birlik şeiri oxuyur, məhəbbət şeiri oxuyur, o mübarizə edir. O nəqqaş ki, oturur, rəssam ki, oturur, Azərbaycanın haqqında gözəlliklərdən çəkir, Azərbaycan tarixindən çəkir, Azərbaycan simalarını çəkir, o mübarizə edir. O ki, oxuyur, o ki, Azərbaycan səsini, Azərbaycanda olan dilimizi, türkçəmizi yaymağa, musiqimizi gəlişdirməyə çalışır. O mübarizə edir. Görün, neçə cürə mübarizə yollarımız var bizim. Bir də müstəqim siyasətin qarşısında durub, ona yox deyən mübarizə edir. Onun yolunda zindana düşür, çətinlik çəkir, mübarizə edir. Gedir kitabına, mücəvviz alsın, ala bilmir. Çünki deyirlər, bir kitabın bu qismindən bu qisminə gərək dəyişəsən, dəyişmir. O mübarizə edir. Onlar ki, darıxmırlar, mübarizə edirlər. İşlərindən əl çəkmirlər, mübarizə edirlər. Bir kültürü yaymağa çalışırlar. Onlar mübarizə edirlər. Mübarizə təkcə silah götürmək deyil, güllə atmaq deyil, daş atmaq deyil, vurub yıxmaq, yıxmaq deyil. Mübarizə bəzən düzətməkdir, qurmaqdır, yaratmaqdır. Zərrə-zərrə becərtməkdir, suvarmaqdır. Və vətənin xeyrini anlamaq üçün, vətənə nələr edə bilərik deyə bir fikri tapmaq üçün lazımdır ki, xəbərli insanlar olaq. Xəbərlərdən xəbərimiz olsun, durumdan xəbərimiz olsun, gedişatdan xəbərimiz olsun. Və eyni halda bilgilərimiz olsun. Gördüyümüz iş, biz onu xeyirli sanırdıqda, təsəvvür eləmişdikdə, amma zərərli çıxdı, olmasın sözümüz. Ona da lazımdır ki, mütaliəmiz olsun. Ona da lazımdır ki, soruşub, öyrənməyə halımız olsun. Xəbərimiz olsun xəbərlərdən ki, bilək vətən üçün hansı işləri görsək. Daha xeyirli ola bilər. Dostlarımızın birinin istəyi ilə mən Təbrizdən çıxdığım zaman bir şeir yazmışdım. Hələlik gedirəm gülüm adında bir şeirdi. Onu istəmişdilər oxuyan xidmətinizə çünki İstəyirlər ki, bunu görsünlər ki, o kəslər ki, məcbur olurlar vətəni tərk eləsinlər. O kəslər ki, sevgili üçün, sevgi üçün sevgilini tərk etmək zorunda qalırlar. Vətən üçün, vətəndən ayrı düşmək durumuna düşürlər. İstəyirlər görsünlər ki, onların duyğuları necə ola bilər. Daha öncə eşidiblər, amma Yenə istəyirlər ki, oxuyan bunu, ümid edirəm ki, siz də bəyənərsiniz. Hələlik, gedirəm. Gedirəm, gülüm. Baxma ayaqlarımı turşladı uzaqlara. Bu adımların üzü sənə sarı olmasa da, gözü sənə sarıdır. Demə getmə. Demə qal,
Xəstə yatağının dibində oturub sənə yaxınlaşan ölümün addımlarını, solğun gözlərində izləmək mənə yaraşmaz gülüm. İlqarım bozular içimdə mənim. Sən ölümlə dirəşə-dirəşə, mən həyatla güləşə bilmərəm. Çarəsiz-çarəsiz dizlərimi qucub yorğun gözlərinə baxa-baxa, əsnəyib gəlməşə bilmərəm. Sən qızdırmalar içində, ateşlər içində yana-yana, mən sərin-sərin kölgələrdə daldalana bilmərəm. Sayır-bayır deyərsən hərdən, ölənlə ölməzlər, mən gedərəm, başqası gələr deyərsən, yox, mən bu çirkin sözü eşidib də aldana bilmərəm. Bəs mənim verdiyim sözə nə gələr? Sevgimiz hara gedər? Bax, sən gedərsən, bax, sən gedərsənsə dünya gedər mənim gözümdən. Bax, sən gedərsənsə həyat gedər məndən. Nə sənsiz qalan boş yerini, nə onu dolduran kimsəni çəkə bilmərəm. Ağzım yırtılar mənim, yırtıq ağzımı dikə bilmərəm. Varını, yoxunu söyərəm sənin yerində gözü olan hər kəsin. Köklü tərbiyəmi unutaram, gözümü yumaram həyata. Qınama gülüm, sən olmasan mən nə kimi, nə də kimsəni çəkə bilmərəm. Axı mən gözümü səndə açmışam, mən özümü səndə görmüşəm, səndə yürüyüb, səndə qaçmışam. Sən mənim ilk sözcüyüm, ilk məhəbbətimsən. Hər yara sağalar, unudulur da, sağılmaz yarası ilk məhəbbətin demişlər. Sən mənim ilk şeirim, hüviyyətim, hürriyyətimsən. Mən bu dünyanı sənlə başladım. Bu həyatı sənlə tanıdım. Bağı da səndə, gülü də səndə, yolu da səndə, dağ da səndə. Baharı, yazı, qışı, payızı, gecəni səndə, gündüzü səndə, qaranı səndə, ağı da səndə. Səndə tanıdım sevgini, gəmi. Səndə tanıdım bütün aləmi, bütün yolları, bütün düzləri. Solu da səndə, sağı da səndə. Mən səni unuda bilmərəm axı. Unutsam, özümü unudam gərək. Səndən aldığım bunca neyməti, başımı, gözümü unudam gərək. Güllü bir xalçadır bu həyat mənə. Əlqacı mənəm, boyluğu da sən. Hər an bir ilmək, hər gün bir düyüm, hər ay, neçə lay, ildə bir qabal. Toxundum sənə, tapdıya-tapdıya həyat dəfəsi sarıldım sənə, hörüldüm sənə. Bunlar bir yana, vuruldum sənə. Mən səni unuda bilmərəm axı. Unutsam, gör nəyi unudam gərək. Həyat duyduğum bu hərarəti, yaşam deyilən ilk məhəbbəti, ən çox sevdiyim şair Nüsrəti. Öylə bir incə şiiri sənəti, qəmi, həsrəti unudam gərək. Gedirəm gülüm, darıxıb durma. Fəsillər ötəcək başından sənin. Bu soyuq qışa uyma, tutulma. Çox şey çıxacaq aşından sənin. Necə şaxta əsərsə, əssin. Əlini kəsərsə, kəssin. Necə yorğun edərsə, etsin. Amanlı gözlərini qapatma bir an. Ölüm açıq gözdən deyil, qapalı gözdən girər. Sən həp açıq tut gözlərini, həp diri qalmağa söz ver. Tək amanlı yuxlama gülüm. Yuxu ölümün giriş qapısıdır. Yuxu təslimin ağ bayrağıdır. Dizə çökməkdir gecənin qarşısında. Yuxu həyatın son yarpağıdır. Yuxu ölümdür. Qəfildən ölüm. Çox uzaq deyil. Mən dönəcəyim. Mən sənə bir şey gətirəcəyim. Elə bir şey ki, ağrını dindirə bilsin. Gözlərində ümid qıvılcımı olsun. Səni yatağından dik qaldıran bir xəbər. Həyatına bir yeni ümid.
ürəyinə bir yeni nəğmə, sevincinə bir nədən. Sənə həyəcanlandıran bir səs, gül üzünə yaşam izi. Dudaqlarına gülüş, əllərinə isti. Sonra bir şəkil jesti. Xoşbəxtliyimizə bir sənəd. Hələlik, gedirəm, gedirəm gülüm. Bunu unutma, unutma sağın. Həp açıqdır gözlərini. Həp açıqdır gözlərini, qapadım demə bircə an belə. Ölüm açıq gözdən deyil, qapalı gözdən girər. Həp açıqdır gözlərini, həp dili qalmağa söz ver. Hələlik, gülüm. Hələlik sənə, hələlik mənə. Hələlik bizə. Gələn görüşək kimi, sağ qalın, səlamat yaşayın. Həmişə Azərbaycanla qalın. Azərbaycanla qalın. Siz yaşayın. Yaşasın ulu Azərbaycanımız. Yaşasın Azərbaycan.